Azərqaz Təchizat Birliği tərəfindən abonentlərə təbii qazdan istifadəyə görə SMS bildirişlər göndərilir. Mart ayının 9-dan etibarən bir gün ərzində Bakı şəhəri və Abşeron yarımadasını əhatə etməklə 12 inzibati rayon üzrə SMS bildirişlər birliyin abonent bazasında mövcud olan mobil telefon nömrələrinə göndərilib. Ümumilikdə 61 mindən çox abonentə əhatə edən SMS bildirişlər 5 milyon manata yaxın debitor borcun yığımını əhatə edir. Ən çox SMS bildirişi Abşeron rayonu üzrə 10.970 abonent alıb. Bildiriş göndərilməsi bir ilk olaraq Azərqaz Təchizat Birliyi tərəfindən yerinə yetirilir. Bu halda ilk olduğu üçün müəyyən çatışmamazlıqlar və nöqsanlar ola bilər ki, hansı ki, məsələn, abonentlərin nömrələri abonent bazasında düzgün qeyd olunmaması səbəbindən borçla bağlı bildirişlər digər abonentlərin telefon nömrəsinə daxil ola bilər. Bu da ki, elə bir böyük problem yaratmır. Ümumilikdə bugünə qədər 10-a yaxın müraciət daxil olub ki, bizim qaynar xəttimizə. Biz də bununla bağlı nömrələri dəqiqləşdirərək yenidən baxılmışdır bu məsələlərə. Bildirişlərin göndərilməsi ilə abonentlər həm də nəzarətçilərlə ünsiyyəti azaltmış olur və debitor borclar haqqında vaxtında xəbərdar olurlar. Və yaşadığım evdəki qaz sayğacı da elə mənim adımda qeydiyyatda olduğu üçün dünən belə bir mesaj gəldi mənə qaz borcum olduğu ilə bağlı. Dəqiqləşdirmək üçün 104 çağrı mərkəzinə zəng vurdum ki, yəni mənə belə bir mesaj gəlib, mənə oradakı kodu soruşdular. Mən kodu bildirdikdən sonra orada ad familiyamı dedilər. Və dedilər, bəli, artıq bu kampaniya start verib və bu sizin hal-hazırki borcunuzdur. Yəni o koda əsasən gedib ödəniş edə bilərsiniz. Qeyd edək ki, bundan sonraki mərhələdə proqram təminatı təkmilləşdirilməklə SMS bildirişlərin göndərilməsinin ölkənin digər bölgələrində də tətbiqi nəzərdə tutulur.